Paytaxt ərazisində sükünt işlər apararkən şam ağaclarının qanunsuz kəsilməsi faktı ilə bağlı Baş Prokurorluğun cinayət təqibindən kənar icraatlar idarəsində araşdırma aparılıb. Poşpəkrorluqdan verilən məlumata görə, aparılmış araşdırmalarla vəzifəli şəxsin qulluq mənafeyi tələb etdiyi halda öz səlahiyyətlərindən istifadə etməməsi nəticəsində paytaxtın Xəçəri rayonu, Əhmədli qəsəbəsi, Şahin Səmədov küçəsi, 9 kavnında söküntü işlər aparılarkən orda mövcud olmuş meşə fonduna daxil olmayan 15 ədəd, cəmi 31.500 manat dəyərində 15 ədəd biologik inkişafda olan şam ağaclarının qanunsuz kəsilməsi nəticəsində külli miqdarda ziyan vurulmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı başpəkrörlükdə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb.